Oğuz rayonunda meşədə vəhşi heyvanlar tərəfindən parçalanmış kişi cəsədi tapılıb. Meyit Tayıflı kənd inzibati ərazisində aşkar olunub. Məlumat daxil olan kimi rayon polis və prokurorluq əməkdaşları tərəfindən meyitə baxış keçirilib. Ölən şəxsin 62 yaşlı Əbülfət Ağayev olduğu məlum olub. İlkin araşdırmalar zamanı onun üzərində zorakılıq əlaməti aşkarlanmasa da vəhşi heyvanlar tərəfindən meyitin parçalanması müəyyən edilib. Qeyd edək ki, tənha yaşayan Əbülfət Ağayev meşəyə odun qırmağa gedibmiş. Onun itkin düşməsi barədə polis şöbəsinə müraciət daxil olmayıb. Yaxşı oğlan idi, mərhətli, qanacaqlı, heç kəsdən işi olmayan. Meşəyə qeyb olduna bilməyiblər daha evdən, tək yaşayırdı. Hazırda faktla əlaqədar araşdırmalar davam etdirilir. Qurban Vidadoğlu, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.